Salam əziz tamaşaçılar, sizi Zirvə Fitnessdə Fitness Saatı verilişində xoş gördük. Sizləri bundan sonra mütəmadi olaraq həftədə bir dəfə olmaqla Fitness Saatı verilişində tanış edəcəyik. Bugünkü məşqimiz isə sinə məşq olacaq. Gəlin məşqimizə başlayaq. Və hər bir professional idmanda olduğu kimi, idmandan qabaq, məşqimizdən qabaq razılıq eləməliyik ki, məşq zamanı travmalardan, zədələrdən uzaq olaq. İndi isə birinci razılıqdan, yəni sinmə hərəkətindən başlayırıq. 10 dəqiqə beqavoyda yürüyüş edəndən sonra biz məşqimizə başlayacaq. Və isinmə hərəkətini yekunlaşdırıb sinə məşqinə start veririk. Birinci hərəkətimiz sinə hərəkətimizin birincisi baz hərəkət olan sıxma hərəkəti olacaq. Ştangımız, yəni qrifimiz 50 kilodur. Yəni, birinci olaraq yüngül çəkdən başlayıb, ağıra doğru qalxacaq. Və təkrar olaraq, 3 yanaşmayla 10-10 eləyərək, sıxma hərəkətini yekunlaşdırırıq. Əziz tamaşaçılar, bugünkü sinə məşqini yekunlaşdırdıq. Gələn verilişdə görüşənə qədər izləməyi unutmayın. Gələn məşqimiz kürək məşqi olacaq. Görüşənə qədər.